1900-ci illərdə Türkiyəmizə və Azərbaycanımıza qarşı savaşan güc və bu gün də bizim qarşımızda olan bir güclər meydandadılar. Həmin nəslin davamçılarıdır. Həmin nəsil insan güclərinin Azərbaycanımızda və Türkiyədə örgütlədikləri çətələrdi, təşkilatlardı, üstümüzə gəlirlər. Biz o təşkilatları deşifrə etməsək oların bu günkü çalışmalarını qarşısını almasaq, hər zaman bizə böyük problemlər yaradacaqlar. Mən bu gündən tamamilə Azərbaycan təhlükəsizlik dövlət təhlükəsizlik xidmətinə müraciət edirəm. Bu böyük bir problemdir. Bu çatələşmənin Azərbaycan dövlətinin qurum və quruluşlarında ciddi sürətlə uzantıları var. Bu çatələşmənin Azərbaycan siyasi mühitində ciddi sürətlə uzantıları var. Bu çatəlləşmə Azərbaycanın bütün qurum və quruluşlarında ciddi sürətlə təşkilatlanıb, dövlətimiz üçün bir bir təhlükədir. Bu təhlükənin qarşısı alınmalıdır. Bu çatəlləşmə darmadağın edilməlidir. Siz fikir verdinizmi? Xanım Kərimova açıqlama verəndən sonra və eyni zamanda paşalara qarşı çıxılma olandan sonra Azərbaycan siyasi mühitində heç bir partiya rəhbəri təbqi qoymadı. Bəyn zamanda dövlət qurumları tərəfindən təbşir gəlmədi. Parlamentdən bir dənə deputat seçiləndəm danışdı mı? Yenə Azərbaycan partiyasının deputatlarından biri təbşir qoydu mu? Yox. Bunun arxasında kim dururuq çıxmalıdır o artıq. Mən sizə amin eləyirəm ki, Flora K Xanım Kərimovanı danışdıran Əli Qarh, Tanira Əli Qarh o, o, o meydanə çıxmalıdır. FETÖ çətəsindən hansı birlində olduğunu ortaya qoymalıdır. Və eyni zamanda dini sektor üzərindən örgütlənmədə son dövrlər hansı işbirliklərini həyata keçirirlər? Azərbaycanla qarşılıqsız qəsd planı çərçivəsindədirlər. Və eyni bir zamandakı bu özdə təsadübi bir zaman seçmədilər. Həm 15 sentyabr yaxınlaşarkən Bakının azadlıq məsələsi gündəmə gələcəyi idi, və eyni zamanda Qarabağda Səncaq üzrə də Azərbaycan ordusu ciddi sürətlə hərəkətə märcəsinə hazırlaşırdı. Belə bir dövrdə bu fikirlər ortaya atıldı. Bu təsadüf deyildi. Bu kimin maraqlarına qarşı idi? Təbii ki, bilirsiniz ki o dövr bu ona görə atıldı ki, artıq Sochi-də Sayin Erdoğan Putinlə görüşmüşdü. Həmin görüşdə açıqlama verdilər ki, orada Azərbaycan heç ümmiyyətlə müzakirə olunmub. Orda türkçənin öz marağı var. Bizim öz marağımız var. Biz bu fikirləri 90-cı illərdə dəyişmişdik. Onlar ayrı bir zahi, onların tipi ayrı, bizim tipimiz ayrı. Fikirlərini daşıyıcıları bu gün meydanda idi. Onların özü maraqları var, bizim öz maraqlarımız var. Xanım Kərimova nə deyirdi? Hanımcarım ovada deyirdi ki, o vaq qızıl almağa gəlmişlər, indi petrol almağa gəliblər. O zaman, o zaman Atatürk Azərbaycanı satdı. Fikir, fikri altı e, belə eş həmlərlərdən o da aydın olurdu ki, Sochi-də və ayrı-ayrı yerlərdə görüşlərdə də Erdoğan Türkiyənin maraqları üçün Azərbaycanı satır. O da onun Atatürkü bu gün Erdoğan hədəfidir. O dövrün Nuri Paşası, Bəxtiyar Paşa da hədəfdə. Bu paralellikdir və hədəflər də bəllidir. Belə bir durumda Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti Azərbaycanın qurum və quruluşları hara baxır? Bu eyni zamanda mən Türkiyəmillisi Sifaratına müraciət eləyirəm. Bu gün Türkiyənin təhlükəsizliyinin, inə təhlükəsizliyinin böyük təhlükə mərazı Azərbaycan üzərindən fəaliyyətə keçməyini gözləyirik. Əməli işinizi gözləyirəm ortada biz. Bu, böyük kəlichə qarşı durmamalısınız. Bu xanım Floranın işi deyil. Bunun arxasında duran böyük güclər var. Bu fikri bişirən güclər institutlardır. Bu sıradan bir fərdin, ekspertin fikri ola bilməz. Sənətçinin fikri ola bilməz. Bu təsadüflər deyil. Bu təsadüflər olmadığına görə də bu açılmalıdır. Bu insanların cəzası verilməlidir.